Salam əziz daha izləyiciləri, bugün mən sizə oğlanların sırğa taxmasından danışmaq istəyirəm. Oğlanlar niyə sırğa taxır? Azərbaycanda ona görə taxırlar ki, bu Avropada və Türkiyədə dəbdir. Bəs Türkiyəyə və Avropaya bu sırğa taxmaq ənənəsi hardan gəldi? Azərbaycanda mən çox az daimi şəkildə sırğa taxan oğlanlar görmüşəm. Ancaq Türkiyədə yaşayandan bəri demək olar rastlaşdığım hər 10 nəfərdən 9-unun qulağında sırğa, türk əllərinin təbirincə desək, küpə görürəm. Bunu həmişə maraqlansam da, heç vaxt konkret bir sualla heç kimə xitab eləməmişəm ki, sən niyə sırğa taxırsan? Ancaq həmişə mənə maraqlı olub ki, nəyə görə məktəbli uşaqların belə qulağında sırğa olur? Bir dəfə Türkiyənin modern bölgələrindən biri olan Balıkəsir'də bir ailədə qonaq idim və orada da az yaşlı bir uşağın qulağında sırğa gördüm və soruşdum ki, bu uşağın bu yaşda nəyə görə sırğa taxırsınız? Yəni bunun xüsusi bir səbəbi varmı? Bunun bir ənənəsi varmı? Bir neçə səbəb dedilər buna. Ancaq dedikləri səbəblərdən biri əslində bugünkü söhbətimizin mövzusudur. Məhz Sultan Yavuz Səlim tərəfindən gələn bir ənənəyə sadiq qalır türklər. Ona görə sırğa taxırlar. Türkiyədə Osmanlı tarixçiləri iki yerə bölünür. Bəziləri Sultan Səlimin sırğa taxmasını inkar edir. Deyirlər ki, hətta onun hamımızın gördüyü sırğalı portreti əslində ona aid deyil. Şah İsmayıl Xətaiyə aiddir. Şah İsmayıl Xətainin dini məzhəbinə uyğun bəzi atributlar olduğuna görə hətta o portretin tamamən hamısını Səfəvilər dövlətinə aid edirlər. Topkapı Sarayında həmin portretin böyük və orijinal versiyasını görə bilərik. Məhz orada sultanın başındakı tac və qulağındakı küpə əslində qızılbaşların simvolları olan mirvariləri. Bəzi tarixçilər də bəli, Sultan Səlimin sırğa taxdığını iddia edirlər. İddia edənlərin özü də üç yerə bölünür. Üç müxtəlif versiya var. Nəyə görə Sultan Səlim sırğa taxıb? Birinci versiya odur ki, Misir fəthindən və Ərəb ölkələrinin, Afrika ölkələrinin bir hissəsinin Osmanlıya daxil edildikdən sonra Sultan Səlim orada işləyən qulları görür və özünü də Allahın xəlifəsi, yəni Allahın qulu adlandırır və ona görə də sırğa taxmağa başlayır. Bu versiya daha çox ağlabatandır və bu gün də türkəllərin bəziləri bu versiyanın üzərində daha çox dayanırlar. İkinci versiya ondan ibarətdir ki, bir gün Şah İsmayıl Xətai ilə Sultan Yavuz Səlim şahmat oynayırlar. Yavuz Səlim dərviş qiyafəsində onun qarşısına çıxır. İddialara görə Yavuz Sultan Səlim Şah İsmayılı məğlub edir. Və Şah İsmayıl əsəbləşərək onun qulağına şillə vurur və Səlim bunu qüruruna yedirdə bilmir. 1514-cü ildə baş vermiş Çaldıran döyüşündə bu qürurun bərpa eləyə bilir. Çünki 1514-cü ilə qədər Anadolu türkləri Mərkəzi Asiya türkləri ilə olan müharibələrin hər birini məğlub bitiriblər. Eyni zamanda onu deyim ki, Səfəvi tarixçisi, dünyanın ən məşhur tarixçilərindən biri Şole Kuinin Şah Abbas, İranın yeni qurucusu adlı bir kitabı var. Orada Səfəvi hökmdarı Şah Abbasdan bəhs edir. Şah Abbasdan bəhs edərkən Çaldıran döyüşünə də diqqət yetirir və o deyir ki, əslində Çaldıran döyüşü Səfəvilər üçün məğlubiyyət yox, bir qalibiyyət idi. Çünki Səfəvilərin inkişaf dövrü, imperiyanın inkişaf dövrəsində o məğlubiyyətdən sonra başlayır. Osmanlılar tərəfdən baxsaq, əslində Çaldıran döyüşü, Ankara döyüşü də daxil olmaqla Anadolu türklərinin Mərkəzi Asiya türkləri üzərindəki ən böyük qələbələrindən biri idi. İkinci versiya bu idi. Üçüncü versiya isə ondan ibarətdir ki, bu da çox geniş yayılmış versiyadır. Yavuz Sultan Səlim özündən əvvəlki Osmanlı sultanlarının, həmçinin öz atalarının, babalarının nəsihətlərini qulağında sırğa etmək üçün sırğa taxırdı. Yəni bizdə də var bu ifadə, qulağında küpə eləmək. Əslində İslam tarixinə baxanda İslam bir kişiyə belə deyək, sırğa taxmağı məqbul buyururmu? Çünki bilirsiniz, Osmanlı nə qədər də şəriət dövləti olmasa da əslində idarə olunma sistemi bir növ şəriət idarə olunma sistemi idi. Xüsusən də Yavuz Sultan Səlimdən sonrakı hökmdarlar, sultanlar tamamən İslam adət-ənənələri ilə idarə edirdi ölkələr, imperiyanı. Quranda belə bir hədis yoxdur, ancaq Məhəmməd Peyğəmbərin hədislərindən biri var ki, kişi kişi kimi, qadınsa qadın kimi görünməlidir. Və kişi kişi kimi görünməlidir deyəndə kişi sırğa taxmalıdırmı, taxmamalıdırmı onu da deyə bilmərik. Hər halda bu sırğa taxmaq ənənəsi Türkiyədə Anadolu türklərinə
bir növ Afrika'nın və Ərəbistan yarımadasının təsiri ilə gəlib çıxmış bir məsələdir. Avropada isə uzaq Skandinav ölkələrində də sırğa taxılırdı, xüsusən Vikinglər dövründə falan. İslam coğrafiyasında, Orta Şərqdə sırğa taxmaq bir köləliyin rəmzidirsə, Allaha köləliyin rəmzidirsə, Skandinav ölkələrində və Qərbi Avropada bu qalibiyyətin, qalib xalqın simvolu kimi dəyərləndirilir. Bir ziddiyyəti də diqqətinizə çatdırım. Nə qədər bugün sırğa taxma ənənəsi Anadolu'dan, yəni iç Anadolu'dan yayılsa da, qəribədir ki, hazırda Türkiyə Cumhuriyyətinin Anadolu tərəflərində, yəni Ankara'dan üzü şərqə tərəf, çox az oğlanın sırğa taxdığını görərsiniz. Nəinki qərb tərəfində, Trakya bölgəsi, Ege bölgəsi və yaxud belə deyək, cənub tərəfdə Akdeniz bölgəsi, buralar daha çox sırğa taxırlar. Bu da Türkiyə Cumhuriyyətindəki başqa bir ziddiyyət. Yəni sırğa taxma ənənəsinin gəldiyi bir yerdə hazırda sırğa o qədər də məşhur deyil. Azərbaycanlı gənclərə bu sırğa taxma ənənəsinin yoluxması yəqin ki, biraz zaman alacaq. Çünki hələ indi biz Avropa mədəniyyətinə inteqrasiya eləməkdəyik. Ancaq əgər bir gün Azərbaycanda da sırğa taxma ənənəsi geniş vüsət alsa, məncə bunu eləməz Şah İsmail babamıza borc olacaq. Düzdür, iddialar artıq bitsə də, artıq o portretin Sultan Yavuz Səlmə aid olduğunu desələr də, hələ də tarixçilərin bəziləri bu sualın üzərində düşünürlər ki, o portret Şah İsmail portretidirmi, yoxsa Yavuz Səlmə?